Oktyabrın 7-sində Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev Tərtərdə yeni inşa edilən Gənclər Mərkəzinin açılışında iştirak edib. Dövlətimizin başçısı mərkəzin rəmzi açılışını bildirən lenti gəzib, burada yaradılan şəraitlə tanış olub. Bildirilib ki, bugün ölkəmizdə savadlı, bilikli, intellektual, vətənpərvər ruhlu gənclərin yetişməsi məsələsinə xüsusi diqqət yetirilir. Məhz bundan ruhlanan gənclərimiz siyasət, iqtisadiyyat, mədəniyyət, incəsənət, idman və digər sahələrdə Azərbaycanı dünyada layiqincə təmsil edirlər. Diqqətə çatdırılıb ki, ümumi sayəsi 1 hektar olan mərkəzin tikintisinə bu ilin mayında başlanılıb. Mərkəzin 2 mərtəbəli binasının inşası maksimum keyfiyyətlə və sürətlə həyata keçirilib. Binanın foyesində ümumili lider Heydər Əliyevin büstü qoyulub, Ulu Öndərin və Prezident İlham Əliyevin Tərtərə səfərlərini, rayon zəhmətkeşləri ilə görüşlərini, həmçinin gənclərə göstərdikləri diqqət və qayğını əks etdirən fotostendlər quraşdırılıb. Qeyd edilib ki, mərkəzdə hər cür şəraitin olduğu gənclər kafesi yaradılıb. Mərkəzin 112 yerli iclas zalda müasir standartlara cavab verir. Zalda rayon miqyaslı müxtəlif tədbirlər keçirmək də mümkündür. Bundan başqa mərkəzin birinci mərtəbəsində müasir avadanlıqla təchiz edilmiş karaoke diskoteka və virtual ring otaqları da yaradılıb. Virtual ring otağında gənclərin müxtəlif intellektual oyunlar keçirmələri üçün zəruri sistem quraşdırılıb. Mərkəzdəki tir otağı da müasir standartlar səviyyəsindədir. Bir zolaqlı tirdə gənclər idmanın atıcılıq növünə daha yaxşı yiyələnmək üçün imkan əldə edirlər. Mərkəzdə ən son texnoloji avadanlıqla təchiz edilən 30 nəfərlik 3D kino zalı, xarici dillər və lingafon otağı, həmçinin fotostudiya da var. Bundan başqa burada gənclərin müxtəlif tədbirlər keçirmələri üçün konfrans zalı da yaradılıb. Mərkəzlə tanışlıqdan sonra dövlətimizin başçısı burada bölgə gənclərinin nümayəndələri ilə görüşüb. Azərbaycan Prezidenti İlham Əliyev görüşdə çıxış edib. Azərbaycan gəncləri bilikli olsunlar, savadlı olsunlar, vətənə bağlı olsunlar və ölkəmizin gələcək inkişafına öz tövbələrini versinlər. Gənclərin vətənpərvərlik ruhunda böyüməsi də çox mühüm. Əgər onu göstərir ki, bəzi hallarda qloballaşma adı altında xoşa gəlməz meyllər də üzə çıxır. Buna davam gətirmək üçün, bu xoşa gəlməz meyllərin qarşısına alınması üçün ilk növbədə milli mənəvi dəyərlər ön plana çıxmalıdır. Yeni Azərbaycan Partiyası Ağdam rayon təşkilatı Gənclər Birliyinin sədri Amil Cavadov çıxış edib. Görüşdə Göranboy şəhər 2 nömrəli orta məktəbin 11-ci sinif şagirdi Xədicə Məmmədli çıxış edib. Bakı Dövlət Universiteti Hüquq Fakültəsinin 4-cü kurs tələbəsi Kamal Məmmədzadə çıxış edib. Sonda xatirə şəkli çəkdirilib.